Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evimiz çıxıb satışa, 2 mərtəbəlidir. Xırdalan şəhərində yerləşir. 2 mərtəbəli, 4 otaqlı. Kupçalıdır. Xırdalan şəhərinin girişindədir. Belə bir həyəti var. Birinci mərtəbədə yerləşir bir qonaq otağı, bir mətbəx, bir santar qovşağı. Qonaq otağıdır. Mətbəxidir. Santar qovşağıdır. İkinci mərtəbədə yerləşir 3 dənə yataq otağı və bir santar qovşağı. Santar qovşağıdır. Bu yataq otağının biridir. Bir başqa yataq otağıdır. Bu isə bir başqa yataq otağıdır. Bu yataq otağından belə balkona çıxış da var. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda seçim eləyə bilərsiniz.